Qoç. Gün sürprizlər və gözlənilməz hadisələrlə dolu olacaq. Planladığınız işləri yerinə yetirmək əvəzinə diqqətinizi tamamilə fərqli bir şeyə yönəltməli olacaqsınız və bundan çox xoşbəxt olacaqsınız. Gün köhnə vərdişlərdən imtina etmək və həyatda nəyisə dəyişməyə başlamaq üçün idealdır. Əsas və təcili işlərə diqqət yetirin, hər şeyi tamamilə yenidən düzəltməyə çalışmayın. Maliyyə məsələlərinə diqqətli olun, xərclərinizə nəzarət edin və borc verməyin. Kiçik səfərlər yaxşı nəticə verəcək. Xəyallara qapılmayın. Bu gün uğur daha çox imkanlarınızı düzgün qiymətləndirə bilməyinizdən asılı olacaq. Hər hansı bir riskli işdən çəkinmək, diqqətli davranmaq və heç bir yerə tələsməmək daha yaxşıdır. Bir çox qoç müttəfiqlər tərəfindən dəstəklənəcək. Onların köməyi sayəsində bürcün nümayəndələri rəqiblərinə qalib gələ biləcəklər, maliyyə məsələlərini həll etmək, kreditlər götürmək, əhəmiyyətli məbləğlər xərcləmək arzu olunmazdır, heç yerə tələsməyin. Gün eyni vaxtda bir neçə işi görmək və ya bir çox məsələni həll etmək üçün uyğun deyil. Ardıcıl hərəkət etmək daha asan və təsirli olacaq. Bundan əlavə, bir az istirahət edə bilərsiniz. Odur ki, bir az da olsa, fasilə vermək fürsətini qaçırmayın, siz alış-veriş edə bilərsiniz və onların əvvəllər planlı olub-olmamasının fərqi yoxdur. Gün xüsusilə yaxınlarınızla birlikdə istifadə edəcəyiniz mebel və böyük məişət texnikası almaq üçün əlverişli olacaq, sonra axşam istirahət etmək üçün kifayət qədər vaxtınız olacaq. Bir çox qoçlar gözəllik həvəsini hiss edəcək, ona görə də muzeyə və ya teatra baş çəkmək faydalı olacaq. Bir çox qoçlar həmfikir insanlar tapmaq və ya dəstəyi tezliklə çox faydalı olacaq insanlarla tanış olmaq şansına sahib olacaq. Dostluq və ya romantik münasibətlərin başlanğıcı da mümkündür. Buğa. Günə çətin və vacib işlərlə başlamayın. Səhəri xoş və çox yorucu olmayan fəaliyyətlərə həsr etmək daha yaxşıdır. Gün ətrafınıza gözəllik və rahatlıq gətirmək üçün münasibdir. Siz mebeli yenidən yerləşdirə, xırda təmir edə, əşyaları sıralaya və lazımsız şeylərdən qurtula bilərsiniz. Ancaq qlobal bir işə başlamağa ehtiyac yoxdur, kortəbii satın almalardan çəkinin, bugün özünüzə nəzarəti itirmək və planlaşdırdığınızdan çox xərcləmək riskiniz var, biznesdə əhəmiyyətli uğurlar əldə etmək. Uzun müddətdir alınmayan işlərin öhdəsindən gəlmək şansınız olacaq. Sübut edilmiş metodların təsirli olması ehtimalı azdır, buna görə də yeni bir üsul düşünün. Uğurlu əməliyyatlar və alışlar, nağd pul daxil olmaları ehtimal olunur, həm işgüzar görüşlər, həm də şəxsi görüşlər uğurlu olacaq, müxtəlif insanlarla ünsiyyət qurmaq sizə asan olacaq. Əvvəllər sizi çətinliklə fərq edənlər uğurlarınıza diqqət yetirəcək və ünsiyyətdə təşəbbüsü özləri ələ alacaqlar. Günə vacib söhbətlərlə başlamayın, çətin ki, onlar istədiyiniz şəkildə getsin. Ancaq fikir ayrılıqları və qızğın mübahisələrin olma ehtimalı kifayət qədər yüksək olacaq. Hamının dərhal sizinlə razılaşacağını gözləməyin. Günün ilk yarısı sadə tanış işlərlə məşğul olmaq və həmişə sizi dəstəkləyənlərlə ünsiyyət üçün ən münasibdir. Hər şeyin öhdəsindən tək gəlmək məcburiyyətində deyilsiniz, qeyri-adi, lakin çox cəlb edici təkliflər mümkündür. Onlarla razılaşsanız, peşman olmazsınız, buğaların əksəriyyəti aktiv ünsiyyət və yeni tanışlıqlar istəyəcək. Başqa insanları anlamaq qabiliyyətiniz ən yaxşı səviyyədə olacaq, ona görə də həm söhbətinizin rəğbətini qazanmaq çətin olmayacaq. Bununla belə, çox tələskənlik etməyin və nəticə almağa tələsməyin, yeni yerləri görmək sizi ruhlandıracaq və gözəl ideyalar verəcək. Bundan əlavə, maraqlı insanlarla tanış olmaq şansı yaranacaq, günün ikinci yarısı sakit, əlverişli və məhsuldar olacaq. Yığılmış işlərlə məşğul olacaqsınız, çoxdan başlayan işləri tamamlayacaqsınız, alış-verişə də gedə bilərsiniz, həm sizə, həm də yaxınlarınıza faydalı olacaq şeylər seçəcəksiniz. Əkizlər. Çox güman ki, gün maraqlı başlayacaq, gözlənilməz xəbərlər, cazibədar təkliflər və əs ola bilər. Səhər isə yeni tanışlarla ümumi dil tapmaq, onların etibarını və rəğbətini qazanmaq sizin üçün xüsusilə asan olacaq. Təsadüfi bir tanışlıq uzun bir dostluğun və romantik bir hekayənin başlanğıcını qoya bilər. Hər şey sizin necə davranmağınızdan asılı olacaq. Yaradıcılıq qabiliyyətləriniz özünü tam şəkildə göstərəcək. Yaxşı olardı ki, öz hobbinizə vaxt ayırasınız, xüsusən də bu sənətlə bağlıdırsa. Çalışın ki, emosiyalarınıza qapılmayın.
Qərarlarınızı düşünün, sonra hər şey yaxşı olacaq. Gün səyahətlər, o cümlədən uzaq məsafələrə və xarici səfərlər üçün əlverişlidir. Ehtiyatlı olun, bu asan gün deyil, amma düzgün davransanız, böyük uğur qazana bilərsiniz. İntuisiyanız başqaları ilə ümumi dil tapmağa kömək edəcək, onların bir çoxunu mükəmməl başa düşəcəksiniz. Əvvəllər kifayət qədər gərgin olan işgüzar münasibətlər dəyişəcək, fikir ayrılıqları və mübahisələr üçün səbəblər daha az olacaq və birgə hərəkətləri tez bir zamanda razılaşdırmaq mümkün olacaq. Çox işiniz olacaq. Vəziyyəti çevik idarə etmək və çox düşünmədən qərar qəbul etmək bacarığı faydalı olacaq. Çoxdan qarşıya qoyulan məqsədlərə çatmaq və planları daha tez həyata keçirmək mümkün olacaq. Bir çox məsələləri özünüz həll edə bilərsiniz. Ancaq yaxşı dostlarınızdan biri kömək təklif edərsə, imtina etməyin, ümumi işlər münasibətlərinizə fayda verəcək, qeyri-adi görüşlər mümkündür. Bəzi əkizlər əvvəllər haqqında çox eşitdikləri insanlarla ünsiyyət qura biləcəklər. Bəlkə bir dostluğun və ya gözəl bir romantik hekayənin başlanğıcı qoyulacaq, həddindən artıq işləməkdən qaçmaq vacibdir. Günortadan sonra yorğunluq səbəbindən səhhətiniz və əhvalınız pisləşə bilər. Bu vaxt üçün mürəkkəb və ya yorucu bir iş planlaşdırmamaq daha yaxşıdır. Yeni biliklərə yiyələnən əkizlər gününü xüsusilə uğurlu keçirəcəklər. Beləliklə, çətin mövzuları başa düşməyə və ya imtahanlara hazırlaşmağa dəyər. Çoxdan gözlənilən xoş xəbərlər almaq ehtimalınız var, siz diqqətinizi cəmləyəcəksiniz və heç nəyi əldən verməyəcəksiniz. Bəzi əkizlər çoxdankı rəqiblərini məğlub etmək şansı əldə edəcəklər. Xərçəng. Günün başlanğıcı parlaq və ruhlandırıcı olacaq. Narahat olacaq bir şey yoxdur. Hər şeyi mükəmməl idarə edəcəksiniz. İstədiyiniz nəticəni əldə etmək üçün heç kimin köməyinə ehtiyacınız yoxdur. Ancaq yeni tanışlar dəstək təklif edərsə, imtina etməyin, bu münasibətlərinizə xeyir verəcək. Səhər saatlarında detallara daha çox diqqət yetirməyə meyilli olacaqsınız. Bu, diqqətinizi vacib şeylərə cəmləməyinizə və planlaşdırdığınız işləri tamamlamanıza mane olacaq. Özünüzü çox yormayın, prioritetlərinizi düzgün təyin etməyə çalışın, o zaman günün nəticələri sizi sevindirəcək. Böyük alış-verişdən çəkinmək daha yaxşıdır, gözlədiyinizdən daha çox xərcləmə ehtimalı var, ünsiyyət üçün əla gündür, həm yaxın insanları, həm də yeni tanışları mükəmməl başa düşəcəksiniz. Çoxları ən cəsarətli ideyalarınızı belə dəstəkləyəcək. Uzun müddətli işgüzar danışıqların uğurla başa çatması, ehtimal ki, yeni iş və ya uzun müddətli əməkdaşlığın başlanması ilə bağlı təkliflər istisna edilmir. Uzun müddətdir cəsarət etmədiyiniz bir işə başlayın. Mürəkkəb işlərin öhdəsindən yaxşı gələcəksiniz. Əvvəllər öyrəndikləriniz faydalı olacaq, lakin improvizə etmək, vəziyyəti çevik idarə etmək və qeyri-standart həllər tapmaq bacarığı da vacib olacaq. Ətrafınızdakı insanlar uğurlarınıza diqqət yetirəcəklər. Əvvəllər istedadlarınıza şübhə edən insanlar xoş anlamda təəccüblənəcəklər. Nağd pul daxil olmaları və uğurlu əməliyyatlar mümkündür. Pulla əlaqəli hər işdə intuisiyanıza güvənməkdən çəkinməyin. O, sizi ruhdan salmayacaq. Gün mühüm maliyyə məsələlərinin həlli üçün əlverişli olacaq. Pulun olduğu yerdə xüsusilə diqqətli olacaqsınız. Heç kim sizi çaşdıra bilməz. Həm planlı, həm də plansız alışlar uğurlu olacaq, axşam qohumlar və dostlarla ünsiyyət üçün əlverişlidir. Bir çox xərçənglər həlli üçün çoxdan tələb olunan vacib məsələləri müzakirə edə biləcəklər. Hətta mübahisəli situasiyalarda da kompromis tapmaq mümkün olacaq, günün ikinci yarısı kifayət qədər gərgin olacaq. Bəzi çətinliklərə baxmayaraq, hər şeydə uğur qazanacaqsınız. Şir. Ünsiyyət üçün əla gündür. Həm işgüzar görüşlər, həm də şəxsi görüşlər yaxşı keçəcək. Şirlər yeni tanışlıqlarda xoş təəssürat yaratmaq üçün çox səy göstərməli olmayacaqlar. Bunun üçün təbii davranmaq kifayətdir. Dərhal razılaşmaq istədiyiniz əməkdaşlıq təklifləri ola bilər. Səhər diqqətinizi cəmləmək çətin olacaq, ona görə də dərhal vacib işlərə başlamamalısınız. Böyük miqyaslı bir şey planlaşdırmağa ehtiyac yoxdur, əyləncəli fəaliyyətlərə, hobbilərə və istirahətə vaxt ayırmaq daha vacibdir. Uzun və ya qısa səfərə çıxmaq üçün əlverişli gündür. Təhsil almaq və imtahanlara hazırlaşmaq həmişəkindən bir az çətin olacaq.
Günün əvvəlində emosiyaların öhdəsindən gəlmək çətin olacaq. Bir çox şirlər üçün bu dəfə stresli olacaq. Onlar eyni vaxtda bir neçə işin öhdəsindən gəlməli, mürəkkəb məsələləri həll etməli və başqalarının səhvlərini düzəltməli olacaqlar. Gözlənilməz hadisələrə görə çətin ki, plana uyğun hərəkət edə biləsiniz, yarı yolda yeni bir şey ortaya qoymalı olacaqsınız. Şirlər xüsusilə diqqətli olmalıdırlar, çünki başqalarının işlərinə qarışmaq məcburiyyətində qalacaqlar, qızğın anlarınızda səhvlər edə bilərsiniz. Müsbət tendensiyaların təsiri zamanla artacaq, bir neçə saat ərzində ulduzların dəstəyini hiss edəcəksiniz. Çox fərqli insanlarla ortaq dil tapmaq daha asan olacaq. Daha əvvəl anlaşa bilmədiyiniz insanlarla belə razılığa gələ biləcəksiniz. Əhval-ruhiyyəniz yaxşılaşacaq və bu zaman açılacaq yeni imkanlardan məmnun qalacaqsınız. Günün ikinci yarısı təklik və dostlarla görüş üçün eyni dərəcədə münasibdir. Münasibətdə olan şirlər romantik mühitdə sevdikləri ilə vaxt keçirməlidirlər, ailədə xoş hadisələr, həm siz, həm də yaxınlarınız üçün vacib olan xoş xəbərlər ehtimal olunur. Yaxınlarınızla gələcəklə bağlı planları müzakirə edə bilərsiniz, burada fikir ayrılıqlarının yaranması ehtimalı azdır. Axşamı köhnə hobbiyə həsr etməyə dəyər. O, yenə sizə çoxlu müsbət emosiyalar bəxş edəcək. Qız Günün hər hansı mühüm hadisə və ya böyük dəyişikliklər gətirməsi ehtimalı azdır. Lakin son zamanlar yığılıb qalmış xırda problemlərin və məişət məsələlərinin həlli üçün münasibdir. Onların öhdəsindən gözlədiyinizdən də tez gələ biləcəksiniz. Duyğular sizin üçün məntiqdən daha vacib olacaq və bu, həmişə düzgün olmayacaq. Buna görə də tələsik qərarlar verməyin, ilk növbədə hər şeyi çəkin və düşünməyə çalışın. Mümkünsə günün ilk yarısını tək istirahətə həsr edin. Bir çox qızlar estetik təəssüratlardan məmnun qalacaqlar, buna görə sərgiyə getməyə, kinoya getməyə və ya sadəcə gözəl yerlərdə gəzməyə dəyər. Günün əvvəlində vacib qərarlar qəbul etməmək daha yaxşıdır, vəziyyəti səhv qiymətləndirə və nəyisə gözdən qaçıra bilərsiniz. Nə baş verdiyini və indiki şəraitdə necə hərəkət edəcəyinizi anlamaq üçün bir az vaxt lazımdır. Təcrübəniz və sağlam düşüncəniz düzgün qərar vermək üçün kifayət edəcək. Vacib söhbətlər, əvvəllər çoxlu mübahisələrə səbəb olan məsələlərin müzakirəsi üçün münasib gündür. Çox fərqli insanların sizi nə qədər yaxşı başa düşdüyünə və sizi necə həvəslə dəstəklədiklərinə təəccüblənəcəksiniz. Bir çox qızlar bugün yeni dostlar tapacaq və ya uzun müddət əməkdaşlıq edəcəkləri adamlarla görüşəcəklər. Vacib bir iş görmək, həmçinin təkcə özünüz üçün deyil, başqaları üçün də çoxlu faydalı işlər görmək imkanı olacaq. Çətin vəziyyətdə qalanlara dəstək olacaq, heç kimə kömək etməkdən imtina etməməyə çalışacaqsınız. Sonradan bunu etdiyiniz üçün özünüzə minnətdar olacaqsınız. Köhnə işləri tamamlamaq və tamamilə yeni bir işə başlamaq üçün uyğundur. Yaxşı xəbər ehtimalı var, həm sizi, həm də sevdiklərinizi sevindirəcək. Günortadan sonra ailə işlərinə vaxt ayırın, yaşlı qohumlara kömək edin. Danışmaqdan çox dinləməyə çalışın, bu yolla siz yaxınlarınızın hisslərinə diqqət yetirəcəksiniz, planlaşdırılmamış görüşlər ola bilər. Qohumlar və ya köhnə dostlar gözlənilmədən ziyarətə gələ bilərlər. Onlarla ünsiyyət sizi sevindirəcək. Günün ikinci yarısı köhnə əlaqələri bərpa etmək və ya yaxın vaxtlara qədər gərgin olan münasibətləri yaxşılaşdırmaq üçün münasibdir. Tərəzi Səbirli olun. Kiçik anlaşılmazlıqlar, işdə gecikmələr və dərhal düzəldilə bilməyən səhvlər ola bilər. Ancaq çətinliklər yaransa belə, özünüzə inamınızı itirməyəcəksiniz və onun sayəsində başladığınız işi uğurla başa vuracaqsınız. Xüsusilə səhər saatlarında tənbəllik etmək istəyəcəksiniz, lakin ev işləri yenə də diqqətinizi tələb edəcək. Buna görə də öz zəifliklərinizlə çox əylənməyin, əks halda ehtiyacınız olan hər şeyi tələsik bitirməli olacaqsınız. Əgər ilk addımı atmağı bacarsanız, o zaman hər şey gözlədiyinizdən daha asan gedəcək. Ciddi məsələləri və mühüm görüşləri təxirə salmamaq daha yaxşıdır. Günün birinci yarısı onlar üçün ikincidən qat-qat daha uyğundur. Mürəkkəb məsələləri qeyri-rəsmi şəraitdə müzakirə etmək daha yaxşıdır. Bu, düzgün sözləri və inandırıcı argumentləri tapmağı asanlaşdıracaq və sadəcə olaraq xoş təəssürat yaradacaq. Bugün hər hansı ciddi planları mümkün qədər tez həyata keçirməyə dəyər.
Həm də vacib söhbətləri təxirə salmamaq daha yaxşıdır. Günün başlanğıcı onlar üçün ən yaxşısıdır. Bu vaxt həm də təcrübəsi dəfələrlə sizə faydalı olmuş insanlarla öyrənmək və ünsiyyət qurmaq üçün əlverişli olacaq. Əla dincələcək, dostlarla görüşə, son vaxtlar darıxdığınız insanlarla söhbət edə biləcəksiniz. Uzaqdan xoş xəbərlərin gəlməsi ehtimalı var, bəzi tərəzilər çoxdan ziyarət etmək arzusunda olduqları yerə dəvət olunacaqlar, gün ortadan sonra diqqətinizi cəmləmək nəzərə çarpacaq dərəcədə çətinləşəcək. Qərar verməyə tələsməmək daha yaxşıdır, səhv etmək və vacib bir şeyi gözdən qaçırmaq riski olacaq. Kənar məsləhətlərin faydalı olma ehtimalı yoxdur. Ancaq intuisiyanıza qulaq asmağa dəyər, o sizi qətiyyən məyus etməyəcək, yaxınlarınızla ünsiyyət zamanı təsadüfi sərt sözlərdən qaçmağa çalışın, əks halda münaqişə ehtimalı yüksəkdir. Bir çox tərəzilər axşamı dostların əhatəsində keçirməli, səfərə getməli və ya ictimai tədbirdə iştirak etməlidirlər. Bəzi tərəzilər köhnə problemləri xatırlamalı, həll olunmuş kimi görünən məsələlərə qayıtmalı olacaqlar. Əqrəb. Əvvəllər demək olar ki, mümkünsüz görünən şeylərə nail olmaq şansınız olacaq. Səhər çətin işlərin öhdəsindən gəlsəniz, bunun nə qədər asan və qısa müddətdə həll olunduğuna təəccüblənəcəksiniz. Günə çox səy tələb etməyən sakit, ölçülüb biçilmiş fəaliyyətlərlə başlayın. Xırda şeylərə görə mübahisə etməmək üçün ailə üzvləri ilə həssas mövzuları müzakirə etməkdən çəkinin. Heç bir aydın səbəb olmadan əhval dəyişikliyi ehtimalı var, istirahət və bərpa üçün daha çox vaxt sərf etməyə çalışın. Tez hərəkət edin və əvvəllər demək olar ki, qeyri-mümkün görünən hədəfə nail olmaq şansınız var, uzun fikirlərə vaxtınız olmayacaq, ona görə də intuisiyanıza qulaq asın, o sizə nə edəcəyinizi söyləyəcək. Bir çox əqrəblər əvvəllər qazandıqları təcrübədən faydalanacaqlar. Onun sayəsində bürcün nümayəndələri başqalarından əvvəl vacib məlumatlar alacaq və əvvəllər hamını çaşdıran problemləri həll edəcəklər. Bugün yarana biləcək bütün problemlərin öhdəsindən tez gələcək və hər hansı maniyəni dəf edəcəksiniz. Dözümlülük başqalarının uğursuz olduğu yerdə sizə uğur qazanmağa kömək edəcək. Bir çox əqrəblər köhnə planlarını həyata keçirəcək və uzun müddətdir can atdıqları hədəfə nail olacaqlar. Maliyyə ilə bağlı hər işdə intuisiyanıza arxalana bilərsiniz. Məhz onun məsləhətləri sizə sərfəli sövdələşmələr bağlamağa və pula qənaət etməyə kömək edəcək. Günün ikinci yarısı ünsiyyət üçün xüsusilə əlverişli olacaq, xoş təəssürat yaratmaq istədiyiniz insanlarla görüş üçün münasib olacaq, xoş görüşlər ola bilər. Tanışlığın dostluq münasibətlərinə çevrilməsi mümkündür. Romantik münasibətlərin başlanması gözlənilir. Onlar sürətlə inkişaf edəcək və bundan məmnun qalacaqsınız, bir çox əqrəblər kortəbi alış-veriş etmək istəyini hiss edəcəklər. Ancaq bu impulslara təslim olmamalısınız, çox israfçılıq etmək riskiniz var, siz çox şeyi tez qavrayacaqsınız. Başqalarının təcrübəsi faydalı olacaq, onun sayəsində səhv etməyəcəksiniz, sonradan ailə məsələlərinə diqqət yetirmək faydalı olacaq. Yaxınlarınızı narahat edən problemləri həll etmək sizin ixtiyarınızda olacaq. Ox atan. Gün çətinliklər olmadan keçməyəcək. Çoxdan gözlədiyiniz bəzi görüşləri təxirə salmalı ola bilərsiniz. Tələsməyin, çox şey etməyə vaxtınız olacaq. Səhər saatlarında artan emosional həyəcan mümkündür, bu da yaxınlarınızla ortaq bir dil tapmağa və vacib şeylərə diqqət yetirməyə mani olacaq. Ancaq yavaş-yavaş özünüzü sakitləşdirə və günün bütün imkanlarından istifadə edə biləcəksiniz. Bugün diqqətinizi bir işə yönəltmək çətin olacaq, hər şeyi bir anda etmək həvəsi çox böyük olacaq. Vəziyyət həmişə yaxşı alınmayacaq, lakin bu sizə mani olmayacaq və planlarınızdan əl çəkməyə məcbur etməyəcək. Mürəkkəb və məsuliyyətli işləri öz üzərinizə götürməyə tələsməyin. Çox güman ki, intuisiyanız sizə deyəcək ki, onlarla bağlı tələsməmək daha yaxşıdır. Və səhv etməyəcək, daha əlverişli anı gözləsəniz, istədiyiniz nəticəyə nail olmaq daha asan olacaq və bu, çox tezliklə baş verəcək. Bir çox o xatanlar yaxşı dincəlmək və yaxşı vaxt keçirmək fürsəti əldə edəcək. Siz həmçinin uzun müddət gizli-gizli bəyəndiyiniz insanı görüşə dəvət edə bilərsiniz. Hər şeyi gözlədiyinizdən də yaxşı olacaq. Bir az gözləyin. Şəxsi münasibətlər baxımından isə günün ikinci yarısı birincidən daha əlverişli olacaq. O xatanların çoxu yaxınlarınızın dəstəyinə ehtiyac duyacaqlar.
Düşüncəsiz sözlərdən, təsadüfi kobudluqdan çəkinsəniz, asanlıqla əldə edə bilərsiniz. Birlikdə təklikdən daha çox şey edə bilərsiniz, başqaları ilə ünsiyyət qurmaq asan olacaq. Köməkçilərə ehtiyacınız varsa, onları çətinlik çəkmədən tapacaqsınız. Axşam yaxınlarınızla ünsiyyət üçün əlverişli olacaq. Oğlaq. Gün sizə ruhən yaxın olan və ideyalarınızı dəstəkləyənlərlə ünsiyyət üçün münasibdir. Birgə hərəkətlər barədə razılığa gələr, yaxın gələcəkdə nə edəcəyinizə və nəyi sonraya saxlayacağınıza qərar verə biləcəksiniz. Həmkarlarla və işgüzar tərəfdaşlarla münasibətlərdə yaxşılığa doğru dəyişikliklər mümkündür. Anlaşmazlıqlar qarşılıqlı anlaşma ilə əvəz olunacaq. Planladığınızdan daha çox iş görəcəksiniz, ona görə də mümkün qədər tez işləməyə başlayın. Enerji və əzmkarlıq sizə uzun müddətdir ki, təxirə saldığınız problemlərin öhdəsindən gəlməyə imkan verəcək. Günün nəticələri yaxın gələcəyə yaxşı təsir edəcək. Ətrafınızdakılar həvəslə bütün səylərinizə dəstək verəcəklər. Görüləsi işlər çox olacaq, lakin onların öhdəsindən mükəmməl gələcəyinizə şübhə yoxdur. Bir iş plana uyğun getməsə belə, çaşqın olmayacaqsınız, sakit qalacaqsınız və necə hərəkət edəcəyinizi tez başa düşəcəksiniz. Əhəmiyyətli görüşlər və ictimai çıxışlar yaxşı keçəcək. Sizi diqqətlə və maraqla dinləyəcəklər və paylaşdığınız fikirlər çoxları arasında ruh yüksəkliyi yaradacaq. Gün maliyyə məsələlərinin həlli üçün uğurlu olacaq. Gəlirlərinizi necə artıracağınızı və ya mənfəət gətirəcək əməliyyatlara necə girəcəyinizi başa düşə bilərsiniz. Gözlənilməz mənbələrdən nağd pul daxil olmaları ehtimalı var, ancaq həyatın digər sahələrində də əlverişli tendensiyaların təsiri nəzərə çarpacaq. Çox fərqli insanlarla asanlıqla yola gedəcəksiniz. Yeni tanışlarla tez bir zamanda ümumi dil tapacaqsınız və şübhəsiz ki, onlarda xoş təəssürat yaradacaqsınız. Romantik bir hekayənin başlanğıcı mümkündür. Hissləriniz və emosiyalarınız sizi tələyə salmasın. Önəmli layihənin inkişafı üçün mühüm addım atmaq şansını qaçırmayın. Yeni münasibətlər sürətlə inkişaf edəcək və buna sevinəcəksiniz. Uzaqdan vacib xəbərlərin gəlməsi ehtimalı var, onlar sizi ruhlandıracaq. Bir çox oğlaqlar dostlar və köhnə tanışlarla görüşməkdən həzz alacaqlar. Danışılası mövzular çox olacaq və ümumi planlar ortaya çıxa bilər. Gərgin bir günü sakit bir axşamla başa vurmaq daha yaxşıdır. Bəzi oğlaqlar sevdikləri ilə kiçik mübahisələr edə bilərlər. Ancaq tezliklə bütün anlaşılmazlıqları aydınlaşdıra və ümumi dil tapa biləcəklər. Gün həm də yeni tanışlıqlar üçün əlverişli olacaq. Bir çox insanla ortaq bir dil tapacaqsınız, hətta adətən başqalarının yalnız çatışmazlıqlarını görənlər də sizi bəyənəcəklər. Dolça. Gözlənilməz hadisələr və ya uzaqdan gələn xəbərlər hadisələrin adi gedişatını poza bilər. Əvvəllər heç düşünmədiyiniz şeylərə diqqət yetirməli olacaqsınız. Dolçaların əksəriyyətinin tez öyrənmək və başqalarının təcrübəsini mənimsəmək qabiliyyətinə ehtiyacı olacaq. İntuisiya sizə dərhal nə etməli olduğunuzu və vaxtınızı nəyə sərf etməyə dəyməyəcəyini söyləyəcək. Ev işləri diqqət tələb edəcək. Bəzi dolçalar mənzillərini təmir etmək və yaxşılaşdırmaq ehtiyacı ilə qarşılaşacaqlar. Eyni zamanda bir çox işin öhdəsindən gəlməli olacaqsınız. Ancaq yenə də tələsməyin, düşünərək qərarlar qəbul edin, daha təcrübəli dostlarla məsləhətləşin. Çox emosional olmaq sizə heç bir xeyir gətirməyəcək, yaxınlarınızın dəstəyinə müraciət edin, yaxın gələcəkdə buna ehtiyacınız olacaq. Yeni tanışlıqların uğurlu olacağı ehtimalı azdır, lakin köhnə əlaqələri gücləndirmək heç kimə zərər verməyəcək. Duyğulara müqavimət göstərmək üçün güc tapın və ağlınıza gələn hər şeyi söyləməyə və etməyə tələsməyin. İşdə əvvəllər tərtib edilmiş planlardan kənara çıxmamaq və sübut edilmiş üsullarla hərəkət etmək daha yaxşıdır. Məsləhət üçün köhnə tanışlara və etibarlı müttəfiqlərə müraciət edə bilərsiniz. İntuisiyanıza qulaq asın, məqsədinizə tez çatmağınıza onun məsləhətləri kömək edəcək. Ancaq məsləhətlər əvvəllər ən yaxşı şəkildə necə davranacağınızı dəfələrlə təklif etmiş insanlar tərəfindən verilsə belə faydalı olmayacaq. Odur ki, istənilən qərarı özünüz verməyə hazır olun. Bir çox dolçalar planlarını dəyişmək və tamamilə yeni bir iş görmək istəyəcəklər. Bunun üçün şərait əlverişli olacaq. Daha sonra gündəlik fəaliyyətinizə qayıtmalı olacaqsınız.
onların öhdəsindən mükəmməl gələcəksiniz, çox vaxt sərf etməyəcəksiniz. Hər şey dərhal yaxşı alınmayacaq, ancaq başladığınız işdən əl çəkməyəcəksiniz və mütləq istədiyiniz nəticəni əldə edəcəksiniz. Axşam bəzi ictimai tədbirlərə gedən dolçalar üçün qeyri-adi görüşlər və xoş tanışlıqlar vəd edilir. Pulla diqqətli olmalısınız. İsrafçı xərclər ehtimal olunur. Önəmli, vacib işlə məşğul olmayın. Günü fiziki işə, mövcud problemlərin həllinə, informasiya axtarışına həsr edin. Maraqlı məlumat, təklif və birgə əməkdaşlıqla bağlı ideyalar ola bilər, onlara nəzər salın, təhlil edin. Amma heç bir razılaşma, yekun anlaşma olmasın. Balıq. Yeni işə və ya mürəkkəb layihələrə başlamaq üçün yaxşı gündür. Burada heç bir problem olmayacaq. Vəziyyəti tez başa düşəcəksiniz, intuisiyanız sizə ən yaxşı şəkildə necə hərəkət edəcəyinizi söyləyəcək. Emosional fon əlverişli olacaq. Siz yaxşı əhval-ruhiyyəni qoruyub saxlayacaq və dəyər verdiyiniz insanları sevindirməyin yolunu tapacaqsınız. Həyatınızda dəyişikliklər etmək istəyirsinizsə, qətiyyətli addımlar atmağın vaxtıdır. İradə, iftiracılıq və yaradıcılığınız hətta ciddi işlərin öhdəsindən gəlməyə kömək edəcək. Lazımsız şeylərdən qurtulmaq, köçməyi planlaşdırmaq və ya başqa işə keçməyə hazırlaşmaq üçün doğru zamandır. Dostluqlarınızı yenidən nəzərdən keçirin, bəlkə də köhnə tanışlarınızla vidalaşmağın vaxtı gəlib. Birində yaxşı təəssürat yaratmaq istəyirsinizsə, bugün bu insanla görüşməyə çalışın. Siz hətta adətən şübhə ilə yanaşan və yalnız başqalarının çatışmazlıqlarını görənləri də sevindirə biləcəksiniz. Gün həm də köhnə əlaqələri bərpa etmək və ya son vaxtlara qədər gərgin olan münasibətləri yaxşılaşdırmağa çalışmaq üçün əlverişli olacaq. Kiçik çətinliklər yaransa da, ümumilikdə gün yaxşı keçəcək. Asanlıqla düzəldilə bilən xırda səhvlərdən narahat olmayacaqsınız. Ətrafınızdakı insanlar sizin pozitiv münasibətinizi bəyənəcək, çoxları sizi daha yaxından tanımaq və dostluq etmək istəyəcək. Günün ikinci yarısında bəzi balıqların təşkilati məsələlərin həllində köməyə ehtiyacı olacaq. Bunun üçün dostlara və ya müttəfiqlərə müraciət etməlisiniz. Onlar imtina etməyəcəklər, hər hansı bir xahişi həvəslə yerinə yetirəcəklər və əla məsləhətlər verəcəklər. Vacib qərarlar qəbul edə və planlarınızı dəyişə bilərsiniz. Əldə edilən pulları ağıl və məntiqlə xərcləyin, şəxsi münasibətlərdə geriləmə var, hələlik heç nəyi tələsdirməyin, hadisələrin axarından tam uzaqlaşmayın. Çətin vəziyyətə də düşsəniz, çaşqın olmayacaqsınız, hər şeyi düzgün edəcəksiniz, günün hadisələrlə dolu keçəcək. Amma balıqlar axşamı özləri ilə baş-başa keçirməlidirlər. Əhəmiyyətli məsələlərin müzakirəsini və mübahisələri başqa vaxta təxirə salmaq daha yaxşıdır. Səfərlər də yaxşı nəticə verəcək, xüsusən də yaxınlarınızla getsəniz.